hər birinizi salamlayırıq. Mənim adım Günaydır və mən bu günləri burada moderatoram. Amma eyni zamanda da mən də dostlara qoşulacağam və öz fikirlərimi bildirəcəm. Hal-hazırda mən bir beynəlxalq təşkilatda işləyirəm. Kənd təsərrüfatı ilə bağlı biz bir layihə üzərində işləyirik. Cənub Lənkəran İqtisadi rayon üzrə, bura 6 rayon daxildir. Eyni zamanda da mən Yaqubla əməkdaşlıq edirəm Slow Food layihəsi çərçivəsində və özüm də Lənkəranlıyam və burada vibe yaratmaq həmişə istəmişəm və dostlarım buna kömək ediblər. Təqdim etmək istəyir. Özlərini təqdim edəcəklər. Gəlin birinci Rusif bəydən başlayaq. Zamanov Rusif. Verişdənəm. Azərbaycan Texnologiya Üniversitesini bitirmişəm. Mühasibət və audit üzrə. Hal-hazırda da bələdçiliklə məşğulam. Turizm turlarla və ya da turizm şirkətlərinə işləyirəm. Belə. İqrar Qurban. Topkofuşokun sahibi və təsisçisi, hazırda sosial sahibkar olaraq fəaliyyət göstərirəm. Belə ümumiyyəncə ixtisasım jurnalistikadır və bu müddətə qədər, yəni 2019-a qədər jurnalistika film dokumentri sayəsində biraz çalışmışam. Belə. Yaqub Zeynalzadə. Mən də daha çox desək, ümumi götürsək, dəyər zənciri inkişafı üzrə məşğul olam. İxtisası aşbazlarım, həm də kulinariya sahəsini davam elətdirmək, onunla bağlı maraqlı təşəbbüslər etmək üçün fikrət edirik. Rusif bəy turizmlə məşğuldur, yəni bələdçilik, tur təşkil edilirik və eyni zamanda siz biz danışdıq çox qısa xarici vətəndaşları da siz turlar. Bəli, onlar da turlan deyil, onlar sadəcə yəni, tanışlarla, dostlarla gəlib çıxırlar. Aha. Əlaqə yaradırlar. Onlar da cənub zonasını tanıtmağı, göstərməyi, maraqlı yerləri, tarix abidələri və s. şeyləri onları göstərməyi göstərirəm. Siz bunun müsbət və mənfi tərəfini, mən çünki turizm üzərində oxumuşam, həm də bayaq onu danışırdı ki, onun mənfi tərəflərini mən daha çox görürəm bəzən, nəinki müsbət tərəflərini. Müsbət tərəfləri haqda zəhmət olmasa? Müsbət tərəfləri çoxdur. Yəni, turizmin lirikə gətirdiyi müsbət tərəf. Turizmin lirikə gətirdiyi müsbət tərəflərdən tərəflər çoxdur. Belə baxanda, birincisi əhali üçün, insanlar üçün yaxşıdır. İkincisi də tanınması üçün. Yəni gələn belə deyim, kiçik qısa şey Fransız səfirliyindən, Belçika səfirliyindən gələn insanlar olub, yəni qonaqlarım olub. Bir də Koreyadan gələnlər olmuşdu. Onlar TV çəkilişlərindən idi. Ümumiyyətcə lerikçi çəkdikləri lerikdə uzun ömürlər muzeyi, uzun ömürlü insanlar, ən uzun ömürlü insanların bir də lerikdə bildiyiniz kimi Şirəli Müslümov onun qızının haqqında məlumatlar əldə elədilər. Yəni, belə şeyləri dünyaya tanıdırlar, göstərirlər, yəni, daha da tanınırkən yəni, belə yerlər var. Bizdə, belə deyim, mən çox şeyləri bəlkə də bilmirdimsə, yeni-yeni şeylər onunla özümdə daxil olmaqla öyrənirəm, görürəm. Onları gördükcə də insan daha da həvəslənir, mədəniyyətimiz haqqında daha da həvəslənir. Bizdə belə bir şey var ki, yəni, düzdür, bizdə çox şeylər qalmayıb, tarix abidələr, əsasən tarix abidələrimiz. Yəni, çox bərbəd vəziyyətdədir. Onu zaten bərbəd vəziyyətdə düşüblər. Yəni, tanınmayacaq haldadırlar. Lerikdə çox az bir şeylər qalıb. Bayaq Günay xanıma dedim. Bir Babagil türbəsi. 15-16-cı əsrdə ait türbədir. Amma bir də onların bir saysanız maksimum 2-3 dənəsi qalıb belə. Baxılası vəziyyətdə. Onlar belə gəlməyi, onlar müsbət cəhətdir ki, onlara daha da baxılır. Yəni, onlar təmirə ehtiyac olduqda, yəni təmir olunur, gələn qonaqlar ondan məmnun olsunlar deyə. Amma gəlmədikləri vaxtlarda buraxılmışdır ki, hər şey. Sizlə razıyam, çünki turizmin bir müsbət tərəflərindən odur ki, turizm revitalizasiya edir, yəni ki, canlandırır, yeniləndirir mədəniyyəti və bu çox yaxşı tərəfdir. Həm də ki, yerli icma öz mədəniyyətini daha çox value edir, yəni qiymətləndirir və daha çox öyrənməyə başlayır və bu biraz bəzən millətçilik hisslərini artırır.
bu turizmin gətirdiyi indi kiməsə görə yaxşı, kiməsə görə mənfidir. Amma mədəniyyət baxımından və qastronomik cəhətdən baxımından turizm həqiqətən çox çox böyük rol oynayır ki, qədimi adətləri, ənənələri, abidələrin qorunmasında bilavasitə rol oynayır. Siz mənfi tərəfin turizmin... Mənfi tərəfi turizmdə görmürüm. Mənfi tərəf, yeganə gördüyüm mənfi cəhət odur ki, gələn insanların, bir çox insanların, turistlərin təbiətə ziyan vurması, insan kimi yanaşmaması. Gəlib oranı zibilləmək, gəlib burada nəsə bir çoxları var, gəlib piknik edirəm və ya da gəlib burada özünüzdə şahid olunca meşə yanğınları. Yəni gəlib od qalayıb, ocaq qalayıb, onu söndürmədən getmək. Problemlər çıxardır üzə, meşələr məhv olmasını, o digər şeylərdə zibilləmək də ətrafda bir çox şeylər, əsasən kənd cəmaatının heyvanlarına da ziyan vurur həmin zibillər. Çox sağ olun. Mən keçim Yaqubayovsa İqrara. Ha-ha, ne cür oldu? Yəni bu vibe deyəndə siz nəyi nəzərdə tutursunuz? Mənfi və müsbət. Mənfi və müsbət tərəfləri. Sənin ha-hazda hansı işlə məşğul olsan, yəni bu vibe-a nə kimi köməkli gedirsən, yəni nə kimi tövsiyələr, contribution olur və onun mənfi və müsbət tərəfləri. Mən öz praktikamdan, öz təcrübəmdən görmüşəm ki, mən bölgələrdə işləyirəm, orada fermerlərlə işləyirik, orada insanlarla işləyirik və məqsədlər, istək və niyyət odur ki, inkişaf yönümlü bir nələrsə olsun və müsbət bir hərəkətlilik yaransın. Mən bu praktikadan, bu təcrübədən onu gördüm ki, gənclərin olması, daha hansısa bir layihələrin, hansısa bir təşəbbüslərin baş verməsinə müsbət təsir edir. Çünki gənclər daha çox darışlarırlar, daha çox maraqlanırlar, daha çox nədənsə daha faydalı, daha çox istifadə edirlər. Və ona görə bu fürsətləri gətirib təbliğ edərkən biz daha da dərin etməliyik və görməliyik ki, okay, bölgənin inkişafı üçün, əgər söhbət inkişafda və müsbət faydadan gedirsə, olduğum məsələ vibe olmalıdır, gənc vibe olmalıdır, gənc hərəkətliliyi olmalıdır. Gənc hərəkətliliyi də yaratmaq üçün nə eləmək lazımdır? Mən Bakıda başladım bir-iki adım atmağa, sonra idarəmdən tanış olduq, gördüm ki, Lənkəranda belə bir gözəl bir təşəbbüs baş verir və bu da artıq o təşəbbüsə bir fayda vermək. Siz birlikdə torda, torun təsis birlikdə etmişsiniz də? Kuknyasının torun yağı. Belə deyək, mətbəx hissəsini orqanizə eləmək vaxtı çatanda mən artıq peşəkar birinə axtardım və yağıbın burada yəni, təcrübəsi vardı, təhsil üzrə alıb deyə mənə çox kömək elədi və sonra gəldi, gördü və dedik ki, yox, gedmə. Bu arada Yaqub İtaliyada master alıb kulinariya üzrə və İqrar tor haqda zəhmət olun. Çünki biz tor deyirik və nəyə görə bu vibe eminə torda yarandı ki, biz hamımız üçün bir növ bura bir icmadır, biz bura gəlirik, bir-birimizə networking edirik. Elə dediyin kimi də əslində məqsəd və o hazırlığında baş verir. Yəni, bizə ilkin hədəf turist cəlb eləmək deyil. Bu, dolayısı və yaxud da ki, sonraki hədəf ola bilər ki, bayaqki deyilən məsələ rifah, dinamika, şəhərin dinamikasının dəyişməsi, insanların fərqli mədəniyyət görməsi, öz mədəniyyətini də təqdim etmək hissini paylaşmaq şeyin olması. Çünki, məsələn, biz hətta Tora açanda belə biz 5 mərtəbəli binanın altında oluruq və yuxarıda yaşayış evləri var və biz mərkəzə yerləşirik. Buna baxmayaraq, insanlar bunu fərqli qarşılayır, elə bilirlər, bura pubdur, bura hansısa bir diskotekadır və ya nədirsə. Amma yəni, sadəcə bir fərqli bir dizaynda olduğuna görə. Ona görə yəni, fərqli məkanlar olmalıdır ki, insanlar biraz bunu alışsın. Digər tərəfdən təbii gənclər bunu rahat qəbul edir və gəlirlər, burada toplaşırlar. Məqsəd də elə, onların ilk öncə yerli regional gənclərin network qurması, qura bilməsi üçün, özlərini ifadə edə bilməsi üçün alternativ bir platformalarının olmasıdır. Ondan sonra isə digər, məsələn, paytaxtdan olan və yaxud da ki, ölkədən kənar olan insanlarla kommunikasiya üçün bir məkan. Mənə sadəcə ona görə vacibdir ki, siz buranı quranda nə kimi yerli icmadan dəstək və yaxud da ki, belə clash hiss etdiniz.
Mən öz təcrübəmdən deyə bilərəm, çünki İqrar daha dərindən və daha növrədən danışıblar, əvvəllər necə olur. Mən bir bu mövzuda yəni, daha ortadan qoşulmuş və öz təcrübələrindən görə bilərəm ki, fəaliyyət, torun fəaliyyəti məsələsə gələndə, başlayanda və başlayana yaxın o dönəmdə müxtəlif insanlar olurdu. Müxtəlif insanlar da həm supportiv, yəni dəstək olan insanlar var idi, eyni zamanda anlayan insanlar var idi. Daha çox yəni çətinlik yaradan, çətinlik deməyək, başa düşməyən insanlar daha çox var idi. Həkəlləm, yəni onlar bir çətinlik yaradılar, amma birbaşa bunu etmək istəyərək yoxsa da anlamadıqları üçün bunu yaradılar. Və zaten də bizdə məqsəd, yəni ümumi məqsədi, torun məqsədi odur ki, bu insanlar qaynasınlar, qarışsınlar, bir-birini ifadə edə bilsinlər və bir-birini anlaya bilsinlər. Ona görə biz də maksimum çalışırdıq ki, anlamayan insanlara biz göstərək, oradakı yenə də insanlar. Ya bu daha çox səbirlə bir izah edir. Bəzi hallarda səbirlə olurdu. O da müəyyən konseptlər var idi. Elə bir hal var ki, niyə sən daha belə o insanlardan rahat danışa bilirdin? Elə olurdu, mən vaxtı daha səbirli vaxtım idi, mən danışa bilirdim. Elə insan var idi, gəldi və başa düşürdü, xoş sözlər deyirdi, o bizə motivasiya verirdi. Bunların hamısının öz dadı və düzü var idi, yəni o çətinliklər yavaş-yavaş. Bəzi insanlar başa düşmürdü, yəni deməyim ki, hər şey pink oldu, belə hamı gəldi ki, bir aydan sonra gəldi ki, süper. Yox, elə insanlar var ki, hələ də anlamayacaqlar, hələ də anlamayacaqlar. Bu da artıq zamanın, yəni də prosesin özünün yorularaq o insanlara gətirib çıxardacağı bir çörəkdir ki, onlar yeyəcəklər ya da ki, artıq. Əslində, bu məsələ ilə bağlı keçmiş zamandakı kimi danışmayaq məncə, çünki hazırlıq baş verir və biz fəaliyyətimizin 8-ci ayındayıq və bu əslində uzun bir sürə deyil. Məncə, əslində icmanı da çox qınamaq olmaz, çünki sən dediyin kimi icma dəyişmir, belə çox şeylər olduğu kimi qalıb və biz nəyəsə ola bilər ki, düzgün çatdırmırıq bəzən, o da problematik məsələdir bəzən. Amma mən fikirləşirəm ki, bununla bağlı biraz zaman lazımdır, insanlara özümüzə zaman tanımalıyıq. Əgər mən məsələn öz beynimə qoydum bu şeyi və o müsbət belə deyək də, feedback verənlər olsa da, mənfi də verənlər olsa da mən sadəcə eləmək istədiyim bir şey var idi və istədiyimi elədim. Və bu nəticəsində də, yəni bu alınmayacaqsa, mən bunu görürüm ki, necə alınmır başa düşürsən və niyə alınmır məsələsi. Çünki sən praktik, yəni bu da insan olaraq, fərdi olaraq bu sənin təcrübəndir ki, sən yaşayırsan və başa düşürsən ki, okey, bu model niyə bu cəmiyyətdə və yaxud da ki, bu regionda alınmadı. Amma indi bu alınıb və alınmaması ilə bağlı alınıb məncə çox şey, çünki biz 8 ayında çox şey görmüşük. Amma belə deyək də, başa düşülməyən və yaxud da ki, bizi kənardan başa düşmədiklərini gördüyümüz feedbacklər danışıq. Amma məncə biraz zaman tanımaq lazımdır ki, biz şey deyək, yəni oturuşaq, insanlar başa düşsün ki, bu onların özlərindir, bizim deyil. Onların deyil, kimsə deyil, bu özlərindir və bura hamı üçündür, açıqdır və buradan nəsə istifadə edib yaratmaq lazımdır. Okay. Mən Rusif bəyə də eyni sualı soruşmaq istəyirdim. Mən prosta maraqlıdır ki, yəni biz Yaqub və İqrar Tor kafəni yaradıblar və eyni zamanda burada layihələr baş verir, yəni o bir otaqda tədbirlər olur ki, yəni insanlar, yəni yerli cəmaat gəlsin, yeni bir şeylər öyrənsin. Amma siz bilavasitə turistlərlə işləyirsiniz və siz onları gətirirsiniz Lirika. Yəni, bunun nə dərəcədə çətin, çünki bilirik ki, bütün dünyada elədir, tək Azərbaycanda deyil, ümumiyyətlə, insanla kontaktda olanda, yəni işiniz, yəni frontliner ona görə çox belə həssas insanlar olar ki, yəni onlar bilavasitə insanla görüşürlər və onların və bütün kampaniyanın belə deyək, məsuliyyəti frontlinerlərdə olur. Sizin də öz brendiniz, Instagramda baxdığım səhifənizə və s. Yəni, bir nöqtədə mən sizə inanmağım üçün siz inam yaratmalısınız və o inam sizdə kommunikasiyadan gəlir. Nə cür kommunikasiya qurursunuz? Yəni, o insanları nə cür verikə cəlb edirsiniz? Çətin tərəfləri bunun necə? Çünki bu da bir nöqtədə bir vibe-dir. Bu da bir nöqtədə, yəni siz yəni, yeni bir şey onlara təklif edirsiniz kəşf etmək. Çünki ümumiyyətlə, bu zon, mən Cənub zonası sevdirəm, əslində bura Talış zonasıdır, belə bir region adı var, tək millətlə deyil. Yəni, Talış zonası, yəni qeyri discovery
kəşf olunmamış bir bölgəydi, amma son dövrlərdə bu yol məsələlərinə görə bəli yol inkişaf olundu, quruldu və s. və 2 saat 10 dəqiqə olduğuna görə insanlar artıq kəşf edirlər və gəlirlər və bunun da sizin də bir rolunuz var ki, onları çağırırsınız, onlara göstərirsiniz və s. Yəni bunun problematik sevmirəm problem sözünü, yəni bunun çətin və yaxşı tərəflərini deyəsəniz, çox sevinərik. Çətin tərəfləri odur ki, bəzi insanlara izah edə deyirsən, məsələn, belə bir şeylərə, birinci vəyyətlərdən irəli gəlir. Yəni, sizə bayaq, onu dedim, yəni, planı qurursan, yəni, o plana uyğun elanı paylaşırsan, o insanlar ona baxdıqda, səndən gəlirlərsə, səndən gəldikdə o plan... İnanırlarsa. İnanırlarsa o plandan verdiyim vəyyətlərə, bir də onların içində o plandakı şeylər varsa, yəni, istək varsa ona, qarşı sevgi varsa məsələn deyirəm ki, gedəcək iki şəhərlərdə görəcəksiniz. Abi günorta yeməyinə falan şeylər sizə təkliflər edirəm. Axşam qayıdanda qaydara qayıtmaqda məsələn gedib mənzərəli bir evdə qalacaq və yaxud mənzərəli bir yerdə kamp quracaq və sair şeylər vədlər verdikdə onlar buna inanırlar. Yəni bunu sevən insanlar gəlirlər. İnsanın gəlmək istəyirlər, onu görmək istəyirlər, onu yaşamaq istəyirlər. Təbiətlə birlikdə olmaq istəyirlər. O verdiyim vədlərdən hər hansı birini etməsəm, o insanın inanı mənə azalar. Yəni, ikinci dəfə o ilanı qoysam, o inanmaz mənə. Belə baxanda, ünsiyyətdə çox da çətinlik yaşamırım. Yəni, ünsiyyətdə danışır, tanışlıq olandan sonra insanlarla dedikcə, ünsiyyət yaratdıqca onun nə boşlamadığını anlayıram. Yəni, nə desəm, reaksiyam, mənə nə reaksiyaya verəcək. Ona əsasən hərəkət edirəm. Çalışıram ki, insanları qəlb qıranlıq çox olmasın. Olur bəzə. Könlünü ağda bildən belə deyim. Yəni, gedib üzrümü istəyirəm, yəni, səbəbini başa çalıram ki, ona nəyə görə olub, yəni. Ümumi sual vermək istəyirdim ki, gənclərin iştirakçılığı baxımından, yəni şəhər həyatında, kənd həyatında iştirakçılığı hansı səviyyədədir. Amma ümumən, yəni, siz öz işlərinizdə, məsələn, özümdən başlamaq istəyərdim. Bizdə mexanizm olmadığından düzdür, əslində, tutduğu şəkildə rayon nə də kənd transformasiya edə bilmir. Və mən ona görə vibe deyirəm və bu mənə çox sevindirdi. Hətta mən yadıma gəlir ki, yanvarda mən başqa ölkədə təhsil alıram. Gələndə İqrar və Yaqubu gördüm torun simasında və mən getmək istəmədim. Çünki mənim çox arzum idi ki, yəni gənclərin iştirakçılığı, networking, onların yeni məsələyə fərqli yanaşması olsun. Amma bizim vaxtda mən burada anadan olmuşam və bir müddət burada yaşamışam və bizdə vaxtda belə bir şey yox idi. Mən bilmirəm, sizdə dedikdə necədir, siz öz təcrübənizi paylaşarsınız, yaxud da Gəncədə. Bizdə adi kafeyə mədəniyyəti yox idi. Mən Bakıya gəldə, mən şoka düşdüm ki, mənim qrup yoldaşlarım, onlar bir yerdə gedirlər kafeyə. Yəni, Lənkəndə o mən danışam 2008-2009-cu illərdə. Amma burada artıq tor kafe var və insanlar öz dostları ilə məktəb görürəm, belə çox sevindirici aldı ki, yəni onlar gəlir. Biz bir-birimizin evinə getmişik. Yəni biz kafe və s. bilmirdik. Ümumiyyətlə, yox idi Lənkəndə, mən səhv etmirəmsə. Mən danışım ki, 12 il bundan qabaq. Yəni, bu mədəniyyətə öz bilavasitə, yəni siz təsir edirsiniz. Yəni, sizin elədiyiniz iş, yəni turizmdə onu görə sizi mən çox istəyirdim ki, burada olsun. Çünki turizmin bir icmaya, lirik icmasına əminəm ki, çox böyük. Yəni, iqtisadi tərəfindən və əlavə, bəli, sosial və bunun mədəni tərəfləri var. Və yaxud da ki, Torun və yaxud da ki, Yaqubun fərqli layihələr var. Düzdürməm, niyə Yaqubu var, danışmadım. Project Go və s. Yəni, onlar bilavasitə, yəni gənclərlə, gənclərə çıxışdı və onun iştirakçılığı, çünki bu mənim üçün çox vacibdir, yəni bu mexanizm yaranmalıdır. Çünki bu tək Azərbaycanda deyil, bir çox, yəni, inkişaf etməkdə olan ölkələrdə bu problemlər var ki, hər şey, bütün inovasiyalar şəhərlərdə, urbanlaşma, böyük sənaye və s. o şəhərlərdə olur, amma kənd və rayonlarda yəni, böyük bir boşluq yaranır, baş verir.
Aslında burada şehirde, yani regionda, Lənkəranda esas təsir edici şeylerden biri de universitetdir. Yani biz sahibkar olarak mesela kafe veya da ki şey açmak ilkin belə deyək, bunun bir insan kapitalı olmalıdır, hansı ki insan aklına, insan girişi olmalıdır ki, hansı ki buna tələbat alıcı, belə deyək, bazar şeyini desək, alıcısı olmalıdır ki, biz sən bunu bazara çıxara biləsən. Bu baxımdan burada, məsələn, müsbət tərəflərdən biri budur ki, burada təhsil müəssisələri var, universitet var, bəlkə deyəndə yəni dövlət qurumları var hansısa, yəni bir iş, dövlət işçiləri var, bank işçiləri var, yəni bir şəhərləşmə var əslində burada da. Yəni düzdür, kənar regionda olsa, yəni burada bir şəhərdir və əslində yəni xanlar dövrü, xanlıq dövründən yəni belə şəhərləşmə ənənəsi olan bir yerdir. Və bayaq dediyim bir məsələ var ki, universitet şeyinin mən praktikasını bir dəfə eşitmişdim ki, məsələn, burada əslində digər şəhərlərdən oxumağa gələn qızlar ki, kafeyə gedəndə, məsələn, olan valideynləri, daha doğrusu yerli qızlar deyirlər ki, məsələn, bax, qızlar gedir kafeyə, bunu çox normaldır. Yəni, məsələn, bir hansısa bir təhsil ocağının yaratdığı şey var. Yəni, progres deyək də indi buna məncə. Progresdə oynadığı bir rol var. Və məsələn, biz fərd, belə deyək, bir məkanları olaraq çox da buna təsir edə bilmirik məncə. Yəni, düz eləyirik, müəyyən bir şey eləyirik, amma ki, bunun üçün əvvəla həm də dövlətin bir şey olmalıdır, proqramı olmalıdır, hansısa qeyri hökumət təşkilatlarından, hansısa beynəlxalq təşkilatların, sən hazırda çalışdığın təşkilat kimi, məsələn, hansı bir proqramlar olur ki, orada bir hərəkət yaradır və bu hərəkətin əsasında da bizim kimi bizneslər və yaxud da ki, məkanlar o toplanan kütlə ilə artıq işləməyə bacarır. Yoxsa məsələn, ümumiyyətlə heç bir X bir şəhəri götürək, orada heç nə baş vermir. Aşağı yuxarı 1-2 dənə dövlət şey var, məhkəmə var, polis var. Orada yəni sən bunu elə bilməyəcəksin. Çünki oradakı gənc də qalacaq kənarda və diqqətlə kənarda. Yəni ki, həm də burada şey çox rol oynayır məncə. Yəni dövlət və təşkilatlar və mən düşünürəm ki, məsələn, tordan əlavə bu problemlərdən biraz danışılır. Kötünə gəzirmək olabilir. Məsələn, gənc olsun, doğulan qız fərq etməzə. Gənc yaşlardan döyərək həmişə o örgənir. Yəni, zaten insan örgənir, araşdırır. Bu Discovery-də o araşdıran və belə bir şey sahibdir. Üstəlik də məktəb vaxtı başlayır. Məktəbdə insanlarla başlı sosiallaşmalar, nəsə örgənməyə, universitet və s. Və həmişə örgənir. Amma örgənmək üçün insanda motivasiya da olmalıdır, həvəs olmalıdır ki, o da nədən qaynaqlanır? Əksər hallarda örgəndiyini ifadə eləməklə, örgəndiyini tədbiq eləməklə, örgəndiyini bölüşməklə. Və hal-hazırda sosial şəbəkələrdir, hal-hazırda platformalar var ki, onlayn platformalardan gedir söhbət. Onlar bunun üçün şərait yaradılar ki, sənin özünün örgəndiyini bölüşə biləsən, hansısa formada örgəndiyini, daha da çox örgənməyə də həm də ifadələ bilinsən, təbii ki, burada side effectlər də var. Və örgənirsən, bölüşürsən, örgənirsən, bölüşürsən, sonra nə baş verir? Sonra sənin üçün artıq bunu daha da təkmilləşdirmək üçün məkanlar axtarışında olsun. Və əksər Azərbaycanda insanlar bu fürsətləri dəyərləndirməklə axtarışında olan insanlar üst tuturlar Bakıya. Ona görə başlayır gənclər getməyə. Yəni, mən özüm yanımdadır ki, gedirdim kəndə, orada məsəl üçün də gəldiniz, gedirdik, oturduq, fermerlər var idi, kənd təsərrüfatından danışın. Məşğul olan bir 10 nəfər adam vardırsa, prosesə baxıram, bir 5 il ərzində, 6 il ərzində o 10 nəfər adamın sayı düşdü, oldu 2 nəfər. Ən son bu yaxınlarda getmişəm kəndə, görürəm ki, yoxdur da, gənc yoxdur kənddə, hamısı yaşlı adamlardır. Bu da öz-özlüyündə başqa problemlər, fəsadları yadır ki, əhəllər yoxa çıxır, məşğuliyyət bitir və onu da nəsə əvəz eləməlidir. Tələbat var, bu maraq var və onu da əvəz eləyən o sayı dəklər yadır. Onun üçün tor və bunun kimi indi bu problemlərdən məhsul da həl yolları da var. Həl yolu üçün də oturub ancaq problemlərin müzakirəsini aparmaq, bir nəyəsə gətirib çıxartmır və həl yolu olmalıydı. Bir adam çıxmalıydı və yaxud 5 adam və yaxud bir təşəbbüs olmalıydı ki, nəsə baş versin. Və demirəm təşəbbüs, yəni kəndə sadəcə tordur. Yəni biz proses əsnasında bu da insanlarla tanış olmuşuq. Gəlbəkə biz də o vaxtda belə bir şey eləmişdik. Əladır da siz, əlasız bu yaxşı anlıqdır, dizayn da fakir, biz bunu fikirləşməmişdik. İqrar bunu görüb, bunu fikirləşib, onları yoxlayıblar. O təcrübə mübadiləsi də onlar da görürsən, şığı görürsən üzərindəki. Onlara maraqlı gəlir ki, belə bir fürsətləri dəyərləndirmək üçün yer var. Və bura gənclər gəlir, bura təkcə
sosial tərəfindən alır. Birinci gənclər gəlir burada iş sahibi olurlar, təcrübə sahibi olurlar, iş təcrübəsini praktik eləyə bilirlər, nəyisə öyrənə bilirlər. Ondan sonra gəlirlər burada festival keçirə bilirlər, event eləyə bilirlər, nəyisə nümayiş elətdirə bilirlər və bunun üçün böyük bir platformadır. Eyni zamanda da bu fürsətlər zaten ortadadır. Bu fürsətləri ümumiyyətlə necə dəyərləndirmək lazımdır? Həm də tor onur gəlir gənclərə ki, fürsətləri necə görürsən, necə dəyərləndirirsən. Və bizim üçün bunu özü belə təcrübə olaraq, yəni o biz təcrübələr edərək təcrübə qazanmağına getməliyik kiminsə. Və bunun özü belə bizim üçün bir təcrübədir. Və bu da artır, bu da inkişaf edir və konkret və doğru olan bir yol deyə bilməsək ki, bu düzdür, bu səhvdir. Gedişat göstərir onu zaten və məncə bu maraqlı adlandıra biləcəyimiz təcrübədir. Sənin də sözü qüvvət. Ümumiyyətlə, məsələn də icmadan hətta mənfi feedback gələndə belə, yəni sən özünü bilirsən təbii, öz doğruların var, amma onların doğrularını eşidəndə də, yəni sən bunu da sorulursan ki, okey, bəlkə heç bu lazım deyil. Yəni baxı düşünmə görə bu təcrübə məsələsi vacibdir ki, yəni sən müşahidə edirsən, incəliyirsən və bəlkə də heç bu lazım deyil, olmalı deyil. Yəni bu da bir həqiqət. Bir də ki, bu şəraitsizliyin tor və bunun kimi yerlər, məsəl üçün mən bura indi gələn gənclərə baxıram. Burada bu barədə bu minvalda digərlər həmin danışacaq. Burada insanlar var, gəlirlər, iqrarın özü və toğrul və digər gənclər biri, onlar foto, video və kreativ sahələrlə məşğul olurlar. Yəni, bura bu gənc üçün bu mütəxəssislər var da burada. Mən 6 il bundan əvvəl bir qərara gəldim ki, mən işləyə bilmirəm aşbaz olaraq HR-da, mən praktikamı tətbiq edə bilmirəm, heç nə öyrənə bilmirəm, mən food truck edəcəm. Nəsə, getdim, biraz perfeksiyonist elədim, köhnə bir avtobus tapdım ki, bunu düzəldib food truck edəcəm, sonra qərara gəldim ki, yox, mən ən yaxşı video çəkim. Daha bölmüş biləyə mən öz fikrimi çatdırım. Məsə, elə oldu ki, mənim elə bir fürsətim yox idi. Onda Gəncədə tor kimi, indi axtardım var, elə bir yerlər yox idi. Və mən məcbur belə özüm bir şey eləməyə çalışırdım, başqa birisi bir şey eləməyə. Və sən vaxtın məhduddur, və resursların da məhduddur, xüsusən də gəncsənsə. Bir dəfə, iki dəfə cəhd edirsən, alınmayanda artıq hər tərəfin sənə şeylə ki, sən get bir iş tap, işlədir. Və mən də elədim, getdim, iş tapdım, işlədim. Amma indiki bu fürsət məndə lənkəranlı olsaydım və mən bu vaxtı bu qərarı vermək istəsəydim, mən üçün ətrafımda belə sevinərdim ki, bu qədər gənclər var ki, dəstək olurlar, birlikdə nələrsə yaradırıq. Yəni, ona görə də yəni, belə bir hərəkətlilik mütləq lazımdır və artmalıdır. Və bu, rəqabət məsələsində deyil, yəni biznes tərəfdən də yanaşsaq, belə fəaliyyətlərin çoxalmağı rəqabətliliyi artırmır əksinə. Yəni, bir artırsa belə müsbət tərəfdən artırır. Üstəlik, daha çox təbliğat yarır. Daha çox eyni yanaşmanın təbliğatıdır. Lənkəranda bir dənə coffee shop var və bura təkcə yeməklə bağlı deyil. Tor coffee shop kimi təkdir, çünki bura həm də sosial bir sosial konsept olur. Hərəkət edə bilirsən. Yəni, restoran olaraq təbii ki, burada bu da restoranlar var. Gedirsən, oturursan, yemək yiyirsən. Okey, prosa siz özünüz 2017-ci, 18-ci ildən artıq bələdçiliklə məşğulsunuz, yeni insanlar gətirirsiniz ilikə və bu çox möhtəşəm bir şeydir. Nə kimi siz özünüz görürsünüz ki, davranışda, dedikdə, dəyişikdə, yerli icmanın yeni sima görməyinə? Çünki, məsələn, Lənkəndə yeni adam gələndə hamısı baxır, maraqlandı, amma indi hiss edirəm ki, yəni artıq bir öyrəşmə prosesi var, dedikdə, vəziyyət necədir, orada nə cür... İşte, yəni, bu dərəcə bir şey yoxdur. Tor, kovi kimi, yəni... Bizim özümüzdə də yenidir, yəni... Yeni olsa da, yəni, verişdə bu dərəcə inkişaf eləmiyib deyər ki, yəni, hələ də sizə deyiriz yavaş sürətlə, orada ümumiyyətcə demə var ki, sürət elə bir şey yoxdur. Çünki əfsələsin, gənclər gedirlər də. Gənclərin getməyindən əlavə, gənclər üçün o imkanlar da yaradılmır, bayaq da qeyd etdilər. Bəli, bəli. Prosta, mən sualım daha çox oydu ki, yəni siz turizmdən məşğulsunuz, yəni nə kimi dəyişikliklər hiss etmişsiniz? Turizmdə dəyişikliklər davranışda insanlara. İnsanlara davranışda birincisi, insanlara ünsiyyət qurmaq bacarığı. Yəni, gəldikdə sual verir, yəni normal şəkildə o sualı verə bilmək. Yəni, bir çox insan var ki, istəmədən də olsa, yəni istəyir edib, gedib... O insana bir sual verdiyinə nəsə soruşuldu, qarşıdakı gələn insan elə bilir ki, ona kobudluq olur. Amma əslində elə bir şey yox, olmur. O insanın istəmədən olduğu bir şeydir. Bir də yeni gənclər üçün o daha çox yararlı olur. Çünki gənclər insanların daha tez ünsiyyət qura bilir. Bayaq qeyd etdi, yəni dedi ki, belə bir praktik bir görüş olmuşdu. Mənim də elə bir şeyim oldu, bir görüşüm var ki, yəni ikisi bir... 6-7 yaşlı bir uşağın insanların necə ünsiyyət qurduğunu görmüşəm. Yəni, onların evində kirayə, belə deyim, gələn qonaqlar onların evində qala-qala
2-3 ildə kirayə verilir evlərini. O uşaq insanlarla ünsiyyət qurmağı bacarır. Yəni gedir, kişi bir öz yaşlılığını gördükdə gedir ondan direkt ünsiyyət qurmaq istəyir. Gedir ondan bir işdə oynamağa çalışır, bir şeylər etməyə çalışır. Yəni onun üçün bir fəaliyyət sahəsi kimi inkişaf edir bunlar üçün gənclər. 4-cü sualım ondan ibarətdir ki, nəyə görə siz Bakıya getmədiniz? Qaldınız Lənkəranda. Çox banal olabilir, amma mən deyə biləcəm. Sonda mən Bakıdayım. Əslində mən 16-15 yaşlarımda artıq burada nəfəs ala bilmirdim. Yəni həqiqi mənada demək olar ki belə və qaçdım. Yox. Emosional nəfəsliyə ehtiyac var idi. Və 2010-dan getdim Bakıya. 2019-da qayıtdım. Mən Bakıda məsələn özümü çox diskomfort hiss edirəm. Çünki şəhər çox diskomfortdur. Çox belə deyək, dinamik deyil, xaotikdir biraz. Təbii bu o şəhər olaraq müsbət tərəfləri var, amma ki mən məsələn orada özümü çox narahat hiss edirəm. İctimai nəqliyyatı pisdir. Avtomobilim varsa bu da pisdir. Velosiped piyada və olaraq da yaxşı deyil. Yaxşı deyil yəni də demək olar ki çox sıfıra yaxındır. Ona görə yəni belə deyək də istər də ekologiyası və yaxud da ki mühiti də mənim qədər şeylə. Və mən gördüm ki məsələn Bakıda olduğum dönəmdə son dönəmlər mən zaten bu tor ideyasından sonra yaranmış. Yəni onsuz mən niyyətim var idi regiona köçüb nəsə yaratmaqda. Sadəcə həm də dönəm zaman olaraq mən görürüm ki, məsələn, mən onsuz ziyarət elədiyim şəhərdə bir neçə lokasiya var. Yəni, çox az halda digər lokasiyalara gedirəm. Yəni, çox onsuz dar bir ərazi lazımdır ki, mən orada yaşaya bilim. Sakitliyi lazımdır biraz. Və regiona köçdüm. Düzü regiona köçməkdə həm də səbəblər bir o ki, burası tropikdir. Yağışı çox sevirəm belə. Nəyə görə mən o sualı verdim? Bayaq qeyd etdiyim kimi bu bir növ dövlətin düzgün proporsiyalaşmamış siyasəti nəticəsində bu tək Azərbaycandan getmir. Ümumiyyətlə bir çox ölkələrdə bu qeydə alınıb ki, gənclər, hansı ki vibe yaratmaq istəyənlər, çox kreativ, nə iləsə məşğul olmaq istəyənlər başa düşürlər ki, iqtisadi şahələnmə çox az aşağı olduğuna görə onlar üst tuturlar sənayeləşmiş urban zonalara. Bizdə də bu yalnız Bakıdır deyə biz hamımız köçürük Bakıya. O baxımdan deyirəm ki, yəni kifayət qədər hər birimiz sahəmizdə uğurluyuq və nəyə görə biz köçməliyik Bakıya və biz bir müddət hər çalışdıq Bakıda. Çünki təcrübə çox vacibdir. Mən danmıram ki, təcrübəni mən Bakıdan aldım. Mən jurnalist olaraq çalışırdım. Əskərlikdən gəldikdən sonra bu üzrə istər bakalavr təhsil almağa başladım və təlimlərə belə deyək, praktik təlim, hansı təlimlərə və yaxud da ki belə, seminarlara qatılırdım, xarici ölkələrə səfər edirdim və bu üzrə çalışırdım şəhərdə və bizə tənqidi media ilə və yaxud da ki biraz da problemləri işıqlandırırsanız və jurnalist olaraq bunları izləyirsəm daim olaraq və bu mənə çox yormuşdu və mən elə bil ki, bütün o problemləri özümdən filtr edirdim elə bil ki və sosial şəbəkələr, digər şey və şəhər mühitinə ağır gəlməyə başladı və mən istədim ki, sənətindən biraz dəyişim, biraz daha fərqli bir şey seçim və mən Salam Sinemaya getdim və bir il orada mən çalışdım və mən orada getdim Salam dönəmdə Salam Sinema nədir? Salam Sinema bu Bakıda, belə deyək, o da fərqli bir platforma, hansı ki, orada yaradıcı insanlar toplaşırlar, filmlər göstərilir, tədbirlər olur. Bilmirəm, siz bilirsiniz ya yox, Malakan bir məbədi var Bakıda, hansı ki, sökülmək istəyirdi. İbadət evi, bəli. Sökülmək istəyirdi, uşaqlar orada, gənclər oranı,
bir nöqtədə belə bir mədəni yerə çevrilmişdi. Tədbirlər keçirdilər, filmlər göstərdilər. Məsələn, bizim kimi indi topastom kimi ibadətlər düzəldirdilər və bir nöqtədə gəldilər də biz üçün burdan çıxın və s. Və isə təbii 100-150 adam ora getdi. Gecə biz orada qalırdıq və oranı qoruyurduq ki, sökülməsin. Sökülməsin və hal-hazırda da səhv etmirsə o şey tarixi bina sağlandı. Hə, status alandan sonra tarixi bina və hər şey bu var, bitdi. Yəni, mən onu deməsəm ki, bu belə bir təcrübə mənim üçün mənim həm mədəni olaraq, çünki bu hadisələr qutarandan sonra da orada mədəni hadisələr baş verir, evin təşkilatçılığı, bit bazarı, film nümayişi və bunlar özü də məndə bir o icmanın necə formalaşdığını mən gözümlə gördüm və mən özüm də elə bir ki, həm torun yaratmaq ideyaları başlamışdı və köçmək fikirləşirdim və bu da bir növ mənə əlavə təkan verdi ki, mən bu region, bu təcrübəni regionda formalaşdım ki, buradakı gənclər artıq buradakı icma toplaşsın, burada bir, yəni burada keyfiyyət meyarı yaransın, mədəni bir icma yaransın. Təbii hər kəs ola bilməz, amma yəni buranın da öz icması olur. Mən əslində Bakıya belə Bakı və rayon məsələsi mən də qərarım razıyam ki, belə bir şey deyildi. Yəni regionda Bakıda bir həll yolu deyil, Bakı belə American Dream deyil, Amerikan özü belə American Dream deyil. Yəni bunlar hamısı nəyisə etmək istəkdən yaranan bir şeylərdir. Amma bir yerdən sonra baxırsan ki, o istək problemləri tapıb ondan qaçmaqdan bu mexanizmdən hərəkət edirsə sən həyatda. Yəni sən kimisə nəyisə günahlandıra bilməzsən, şey eləyə bilməzsən. Bu belə sənə yubadan bir şeydir. Və birinci zaten Lənkəranda biz elə gəldik. Tordan əvvəl biz Lənkəranda Murad Gildə təşəbbüsü var ki, bir kənd köçür meşədə, orada kənd təsərrüfatından məşğul olaraq turizm yaradır. Bu ideya çox maraqlı gəlmişdi və biz bir qrup gənc yığışdıq, gəldik. Gedək orada görək nə var, nəyə kömək edəyək, könüllü eləyə bilərik. Və gələn adamlardan elə mən daxil olmaqla başqa bir dostlarımızdır. Bir neçə nəfər qaldı Lənkəranda. Burada bir fəaliyyət göstərmək üçün qərar verdilər. Rayon şəhər müqayisəsi etdikdə mən daha çox Bakı üstünü verirəm. Ümumiyyətlə təkcə Azərbaycan üçün deyil, ümumilikdə götürür dünya üzrə. Mən yeganə seçilən şəhərlər olsaydı yenə Bakını seçərdim. Çünki Bakını o qədər çox sevirəm. Çox gözəl şəhər olduğunu. Belə Bakı əslində işləməyə görə getdim. Yəni bu turizm işini yekunlaşdırmaq istəyirdim. Yekunlaşdırmışdım əslində. Uzaqlaşmaq istəyirdim. Amma alınmadı, olmadı. Yəni necə deyim, insan öz yolunu tapmalıdır həmişə. Deyir, istədiyin bir şeylə məşğul olduqda onu ata bilmirsən. Yəni həmişə tələb edir, bədən onu tələb edir. Məndə də işim gəzmək olduğuna görə, yəni dağda daşlı olduğuma görə alınmadı. Yəni digər işimi yenə yarıda qoydum. 2 həftə işlədim orada, o işi yarıda qoydum. Kestim yenidən turizm. Okey, son olaraq demək istəyirəm ki, qısa mən deyim. Mən düşünürəm ki, biz Lənkəranda vibe yaratmışıq. Çünki mən hər dəfə Bakıya gedəndə, yeni insanlarla tanış olanda hər kəs mənə bu sualı verir ki, Tor kafe, o biri otaq, Murad Gildə, siz Muradı tanıyırsınız və s. Bu suallar mənə gəlir və müxtəlif belə maraqlı suallarla o yanaşı gəlir ki, necə onu yaratdınız, nə cür oldu, nə cür layihə idi, biz orada nə cür iştirak edə bilərik və inandırım sizi bu yaxınlarda bizim partner əməkdaş təşkilat var, beynəlxalq təşkilatdır. O asistent istəyəndə mənə Bakıdan biz elan vermişdik dostlarla və Bakıdan CV-lər gəlirdi və o yazmanı biz eşitmişik, tor orada var, orada gənclər gəlirlər və biz sırf ona görə gəlmək istəyirik. Yəni, mən düşünürəm ki, turizmin sahəsində işləyən insanlara təşəkkür etmək istəyirik. Tor kafenini yaradan və ümumiyyətlə bu layihə konsepti yaradan bəli çox təşəkkür etmək istəyirik. Ümumiyyətlə Yaquba təşəkkür etmək istəyirik ki, bizim drive belə maşınımız yalnız ki, bizi belə müxtəlif layihələrdə cəlb edir və biz həm təcrübə qazanırıq, həm də nəsə edirik ki, sonra onu Lənkəranda tətbiq edək. Mən düşünürəm ki, dostlar, sizdə əməli başlı alınıb vibe qurmaq Lənkəranda və bu mənim çox böyük arzum idi bir Lənkəran olaraq və mən ona görə Bakıda qalmadım. Mən də özüm də Lənkəranına qayıtdım bu birinci gündən. Artıq buradayam. Belə, təşəkkür edirəm.